Azərbaycan Premier Ligasının 8-ci turunda qapılara cəmi 2 gol vuruldu. 5 oyuna 2 gol. Əlbəttə, bunu maçların gərgin keçməsi ilə də izah eləmək olar. Amma oyunları izləyən hər kəs maraqsız və zövqsüz futbolla üz-üzə qaldığından kimisə aldatmaq istəyimiz yoxdur. Rəngsiz futbola rəng qatmaq üçün hazırladığımız ən yaxşı 5 gol rubrikası da az qala rəngsiz qalacaqdır. Tur ərzində cəmi 2 golun vurulması təkcə PFL-in mətbuat xidmətinə sərf eləyirdi. Vurulan qolların azlığı rakurs bolluğu yaratdı. Artıq bir qolu 3 fərqli mövqədən izləmək şansı yaranıb. Bunun davamlı olmayacağı məlumdur. Futbol Press TV 5 gol seçimini məhz rakurslara görə eləyəcək. İzləyin.